Axşamınız xeyir, İqtisadiyyat xəbərləri efirdədir. Studiyada mənəm Namiq Əliyev. Öncə bugünkü buraxılışımızın qısa xəbər başlıqları ilə sizi tanış edirəm. Şahdəniz platformasında emisiyaların azaldılmasına yönələn yeni layihəyə start verilib. Mərkəzi Bank maliyyə savadlığı ilə bağlı daha bir layihəyə yekun vurub. Müxtəlif hədəf qruplarını birləşdirən layihənin mövzusu bankçılıq və rəqəmsal ödənişlər olub. Turizm dələduzluğunun qarşısının alınması istiqamətində hüquqi baza formalaşdırılıb. Diqqətiniz bizdə olsun, əziz tamaşaçılar. Bu və ya digər xəbərlərə daha ətraflı az sonra. İndi səfərimiz iqtisadi xülasə ilə davam edəcək. Başlayırıq. Şahdənizdə emisiyaların azaldılmasına yönələn yeni layihəyə start verilib. Belə ki, Şahdəniz tərəfdaşları Şahdəniz Alfa platformasının enerji təchizatını sualtı kabel vasitəsilə Şahdəniz Bravo platformasından əldə etməsinə imkan yaradacaq yeni layihənin müəyyənləşdirmə mərhələsinə başlayır. MİPİ-dən verilən məlumata görə bu layihə Şahdəniz Alfa platformasının əməliyyat emisiyalarını əhəmiyyətli dərəcədə azaldacaq. Platformanı dayanıqlı, uzunmüddətli, etibarlı enerji ilə təmin etmə onun istismar səmərəliyini artıracaq. Yeni layihə 2024-cü ildə başlayandan sonra mövcud generatorlar istismardan çıxarılacaq. Bakı-Tbilisi-Qarsın tikintisinin başa çatacağı yeni tarix açıqlanıb. Məlum olub ki, BTQ dəmir yolu xəttinin inşası 2022-ci ilin sonuna qədər başa çatdırılmalıdır. Gürcüstan ərazisində layihəyə cavabdeh olan Marabda Kartsaxi məhdud məsuliyyətli cəmiyyətin maliyyə hesabatında qeyd edilib ki, tikinti işlərin yekunlaşdırılması ilə bağlı yeni tarix bu il fevralın 24-də iki tərəfli koordinasiya şurasının 32-ci toplantısında razılaşdırılıb. Sənədə əsasən BTQ layihəsinin tam başa çatdırılması olmasından sonra ilk mərhələdə 5 milyon ton yükün daşınacağı təxmin edilir. Ölkə üzrə torpaq sahələrinin ilkin qeydiyyatı artıb. Belə ki, ötən ilin eyni dövrü ilə müqayisədə bu ilin ilk 6 ay ərzində torpaq sahələrinin ilkin qeydiyyatı 3,1 dəfə artaraq 24.046 olub. Latviya Rusiyadan qaz ixalını dayandıracaq. İxalın 2023-cü il yanvarın 1-dən dayandırılması planlaşdırılır. Bununla bağlı Latviya parlamenti energetika haqqında qanuna dəyişiklikləri sonuncu oxunuşda qəbul edib. Bundan başqa, Rusiya qazının ixalına qadağanın təmin edilməsində Avropa İttifaqının başqa üzvləri ilə əməkdaşlıq sxemləri də təsdiqlənib. 53 il əvvəl, yəni 1969-cu ilin 14 iyulunda Ulu Öndər Heydər Əliyev Azərbaycanda birinci dəfə siyasi hakimiyyətə gəlib. Milli dövlətçiliyimizin simvolu, müstəqilliyimizin banisi olan ümumilli lider Heydər Əliyev Azərbaycana rəhbərlik etdiyi 1969-1982-ci illərdə əhalinin hər nəfərinə düşən milli gəlir 2 dəfə, sənaye istehsalı isə 3 dəfə artmışdı. Heydər Əliyev 1969-cu il iyulun 14-də Azərbaycanın rəhbəri seçilən zaman Respublika iqtisadiyyatında ağır vəziyyət yaranmışdı. Bütün əsas sosial iqtisadi göstəricilərə görə Azərbaycan ittifaqda axırıncı yer tuturdu. Çətin ittifaq şərtlərinə baxmayaraq, Heydər Əliyevin şəxsi təşəbbüsü ilə milli gəlir, sənaye, kənd təsərrüfatı məhsulu istehsalında 60-cı illərdəki gerilik aradan qaldırıldı. Yeni inkişaf strategiyasının həyata keçirilməsi üçün xeyli iş görüldü. Məsələn, 1976-cı ildə Sovet İttifaqı Kommunist Partiyası Mərkəzi Komitəsi və SSRİ Nazirlər Soveti Azərbaycanda sənayenin təkmilləşdirilməsinə dair çox mühüm sənəd qəbul etdi. Nəticədə, sənayenin vacib proporsiyaları xeyli yaxşılaşdı. Yeni tipli müəssisələr, istehsal sahələri istifadəyə verildi. 10 minlərlə yeni iş yeri yaradıldı. Sənayenin ixrac potensialı xeyli artdı. İstehsalın mədəni texniki səviyyəsi yüksəldi. 1976-1980-ci illərdə Azərbaycan sənayedə məhsul istehsalının artımına görə SSRİ-də birinci yerə çıxdı. Sənayenin strukturunda maşın qayırma və metal emalı sənayesinin payı 1965-ci ildəki 10%-dən 16,3%-ə qalxdı. Elmi texniki tərəqqini müəyyən edən sənaye sahələrində istehsalın həcmi əvvəlki 10 illikdəki səviyyəyə nisbətən 2,4 dəfə artdı. 1970-ci illər Azərbaycan tarixinə sözün əsl mənasında sənayenin intibah dövrü kimi daxil oldu. 1969-cu ildə milli liderin Azərbaycanda hakimiyyətə gəlməsi Azərbaycanın keçmiş SSRİ respublikalar arasında iqtisadi baxımdan daha önə çıxmasına imkan yaratdı. Azərbaycan keçmiş SSRİ respublikalar arasında həm sərmayənin cəlb edilməsi, həm yeni məsələnin yaradılması, eləcə də məhsul istehsalının formalaşması baxımından öndə olan respublikalardan birinə çevrildi.
Heydər Əliyev qeyri neft sahələrinin inkişafının təmin edilməsi üçün əsaslandırılmış təkliflər hazırladı. 1971-1975-ci illərdə Respublika iqtisadiyyatına əvvəlki 5 ildəkindən 30% çox vəsait qoyuldu. 64 iri sənaye müəssisəsi istifadəyə verildi. İqtisadiyyatın daha bir istiqaməti, aqrar sektorda kənarda qalmamışdı. 1971-1975-ci illərdə kənd təsərrüfatına da əvvəlki 5 ildə nisbətən məhsul istehsalı 34% artdı. Bir sıra vacib sahələrdə yüksək göstəricilərin əldə edilməsinin möhkəm təməli yarandı. 1976-1980-ci illərdə Azərbaycan kənd təsərrüfatının ümumi məhsulun artımına görə ittifaqda birinci yerə çıxdı. Azərbaycanın 1969-1985-ci illəri əhatə edən dövründə iqtisadiyyatda yüksək artım sürəti təmin edilmiş, onun keyfiyyət göstəriciləri əsaslı sürətdə yaxşılaşmışdı. Bütün bunlar isə müstəqil Azərbaycanın iqtisadi bazasının formalaşması və inkişafında müstəsna rol oynadı. 94-cü ildən başlayaraq pensiyalar 1 manatdan 20 manata qədər artdı. Yəni 94-cü ildə pensiya 1 manat idi, 2003-cü ildə 20 manat oldu. Əmək haqqı, orta əmək haqqı 5.1 dəfə artdı. Ümumi daxili məhsul 95% artdı. 94-2003-cü illər ərzində əhalinin pul gəlirləri artdı və ölkəmizin valyuta ehtiyatları 85 dəfə artdı. 1993-cü ildə yenidən hakimiyyətə qayıdan Heydər Əliyev 1969-1982-ci illərdə formalaşdırdığı Azərbaycanın iqtisadiyyatını yenidən qurdu. 1994-cü ildə dünyanın böyük neft şirkətləri ilə əsrin müqaviləsinin imzalanması ilə müstəqil Azərbaycanda yeni iqtisadi modelin bünövrəsi qoyuldu. Samir Cəfarov, İqtisadiyyat Xəbərləri. Mərkəzi Bank maliyyə savadlığı ilə bağlı daha bir layihəyə yekun vurub, şagirdlər arasında keçirilən müsabiqənin qalibləri sertifikatlar alıblar. Artıq bir neçə ildir Mərkəzi Bank tərəfindən davam etdirilən daha bir maliyyə savadlılığı layihəsinə yekun vurulub. Müxtəlif hədəf qruplarını birləşdirən layihənin mövzusu bankçılıq və rəqəmsal ödənişlər olub. Bu dəfəki müsabiqə məktəblər arasında təşkil edilib. Virtual təhsil platformasında təşkil edilən müsabiqədə 200-ə yaxın məktəbli iştirak edib. Onlardan 40 nəfər qalib oldu, 48 nəfər isə müsabiqədən, yəni imtahandan uğurla keçdi. Ən xoş odur ki, müsabiqədə daha çox regionlarımızın məktəbləri qoşuldular. Bu çox arzu edilən hal idi və bu baş verdi. Mərkəzi Bankın baş direktoru Fərid Osmanov bildirdi ki, ölkədə nəqdsiz ödənişlərin genişləndirilməsi istiqamətində strateji plan həyata keçirilir. Bu çərçivədə insanlara nəqdsiz ödəniş vərdişləri aşılanır. Müsabiqənin təşkili həm də marifləndirməyə xidmət edir. Tədbirdə məhz şagirdlərimizə, uşaqlarımıza deyək ki, nəqdsiz ödənişlərin faydası, ödəniş kartları, ödəniş kartlarından istifadə qaydaları və ödəniş kartlarının təhlükəsizliyinin təmin edilməsi istiqamətində bazı bilikləri ilkin fundament şəklində çatdırılmışdır. Ölkənin demək olar ki, bütün regionlarından olan məktəblilər arasından suallara qısa zaman ərzində düzgün cavab verənlər qalib seçilib. Bu dəfəki müsabiqənin maraqlı nüanslarından biri də o oldu ki, qalib şagirdlərdən biri Beyləqan rayonunun Dünyamallar kəndindən olan Cəlal Quluzadə mükafatlandırma ərəfəsində yıxılaraq ayağını zədələsə də sertifikatını almağa özü gəlmişdi. Mən sıvır verirəm, ödənişlər haqqında suallar idi, mən də demək olar ki, hamısını cavab verdim. Üçüncü dəfədir qalib olam. Bunun üçün çox qürur duyuram. Suallar ancaq dərslərdən düşmüşdü, əlavə heç yerdən düşməmişdi. Yəni, asan da sual vardı, çətin sual da vardı. Ödəniş kartlarda biz elektron ödənişlərdən istifadə edərkən, məsələn, biz bu layihə vasitəsi elektron ödənişlərin də keçirilməsinin, kartlarımızın qorunması haqqında məlumatlar əldə etdi. Tezliklə, maliyyə savadlılığı ilə bağlı keçiriləcək müsabiqənin vaxtı elan ediləcək. Bu dəfə məktəblilərlə yanaşı, tələbələrin iştirakı da təmin ediləcək. Əli Rızayev, Zaur Bayramov, Könül Məmmədova, İqtisadiyyat Xəbərləri. İqtisadiyyat xəbərlərinə baxırsınız, ölkədə taxıl yığımı davam edir, artıq 80% ərazi biçilib. Dağlıq və dağ ətəyi rayonlarda isə 20% biçilməmiş ərazi qalıb ki, həmin ərazilərdə də tezliklə proses yekunlaşacaq.
biçindən dərhal sonra payızlıq əkin üçün müəyyən hazırlıq işləri görülməlidir. Ardınca da yaş şumunun aparılması vacib əməliyyat hesab olunur. Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdiri İmran Cümşüdov deyir ki, fermerlər bu istiqamətdə işlərini yaxşı təşkil etməlidirlər. Fermerlərimizə çağırış edir ki, yəni biçindən dərhal sonra sahələrdə kövşənliyi yandırmaq olmaz. Bu inzibati xətalar məcəlləsində də cərimələr müəyyənləşdirilib. Yəni bu cərimələr fiziki şəxslər 400-600 manata qədər, hüquqi şəxslər 5000-6000 manat və vəzifəli şəxslər də 1500-2000 manata qədər cərimələr oluna bilər. Ona görə sahələrin yandırılması yox, bunun dərhal şumlanması prosesi həyata keçirilməlidir. Agrotexniki əməliyyatlar içərisində ən vacib əməliyyat yay şumunun aparılması sayılır. Bölgələrdən və torpaq iqlim şəraitindən asılı olaraq dərin şum aparılması da yay şumuna daxildir. Şumlanmanın aparılmasının vaxtı düzgün təyin edilməlidir. Şumlanmanın biçindən dərhal sonra aparılmasını prosesdən sonra torpağın nəmliyi ilə izah edirlər. Dərhal yığımdan sonra əgər şumlama aparılmazsa, torpaqda nəmli ikisi olur, şum zamanı şum keyfiyyəsiz olur. Şum keyfiyyəsiz olduqda isə torpağın səpin qabağı texnoloji olaraq becərən zaman iri kəltənlər olur ki, səpini normal şəkildə həyata keçirmək mümkün deyil. Əgər torpağın becərməsi normal şəkildə həyata keçirməzsə, o zaman toxumun səpin zamanı toxumlar müxtəlif dərinliyə düşür ki, buradan qeyri-normal çıxışların alınmasına səbəb olur ki, bu da nəticədə məhsuldarlığın xeyli aşağı düşməsinə səbəb olur. Biçindən dərhal sonra şumlanma zamanı traktor 20 litr yanacaq yandırırsa, şumlanmanın vaxtını uzadanda isə bu 25-30 litr yanacaq sərfiyyatı deməkdir. İqlim amilləri var, dövlətin dəstəyi var, fermerlərimiz bu fürsətdən istifadə edərək təkrar əkin aparmalıdır. Yəni arpa biçindən sonra, buğda biçindən sonra qarğıdalı əkə bilərlər, həm dən üçün, həm silos üçün. Günə baxan əkə bilərlər, soya bitkisini əkə bilərlər, darı bitkisi əkirlər, qısa müddətdə məhsul verir. Yəni bir təsərrüfat ilində fermerimiz iki məhsul alır, eyni zamanda təkrar əkin üçün nəzərdə tutulan, yəni ikinci subsidiyadan da bəhrələnmiş olur. Xatırladaq ki, bölgələrdə taxıl biçini başa çatmış sahələrdə yay şumunun aparılması davam edir. Bu ayın əvvəlinə olan statistikaya görə ölkə üzrə 177.725 hektar sahədə yay şum aparılıb. Yay şum aparılan sahələr növbəti il üçün proqnozlaşdırılan taxıl əkini sahələrinin 19,4%, biçin başa çatmış ərazilərin isə 35,2%-ni təşkil edir. Səbuhi Vaqifoğlu, Bağır Kərimov, İqtisadiyyat Xəbərləri. Dünya əhalisinin sayı artır. İlkin proqnoza görə planetimizin 8 milyardıncı sakini payızda dünyaya gələcək. Bəs 2100-cü ilədək əhali sayı nə qədər olacaq? Ən böyük artım hansı ölkələrdə olacaq? Bax, bunu sürətdən biləcəyik. Birləşmiş Millətlər Təşkilatının İqtisadi və Sosial Məsələlər Departamentinin hesablamasına görə dünya əhalisinin sayı 15 noyabrda 8 milyard nəfərə çatacaq. 2023-cü ildə isə əhali sayına görə Hindistan Çini qabaqlayacaq. Qurum hesab edir ki, əhalinin artması bəşəriyyətin məsuliyyətini də artırır. Yer kürəsinin 8 milyardıncı sakininin dünyaya gəlişini gözləyərkən planetlə bağlı məsuliyyətimiz barədə də düşünməliyik. Digərlər qarşısındakı öhdəliklərimizə nə dərəcədə əməl edib etmədiyimizi fikirləşməliyik. Departamentin məlumatına görə dünya əhalisinin artımı 1950-ci ildən bəri ən aşağı həddə inib. Proqnoza görə dünya əhalisinin sayı 2030-cu ildə 8,5 milyard, 2050-ci ildə isə 9,7 milyard nəfər olacaq. Əhali sayı 2080-ci illərdə 10,4 milyard nəfərə çatacaq. Bu səviyyə 2100-cü ilə də sabit qalacaq. Əhali artımı ölkələr üzrə də qeyri-bərabər olacaq. Son 100 ildə olduğu kimi inkişaf etmiş ölkələrdə doğum göstəricisi aşağı düşməyə davam edəcək. Planetdə artımın 50%-i cəmi 8 ölkənin hesabına baş verəcək. Söhbət Kongo, Misir, Efiopiya, Nigeriya, Pakistan, Hindistan, Filippin və Tanzaniyadan gedir. Bugün dünya əhalisinin 3-də 2-si, hər qadının orta hesabının 2 uşaq dünyaya gətirdiyi zonada yaşayır. Bir o qədər insan da doğum və ölüm göstəriciləri çox aşağı olan ərazilərdə məskunlaşıb. 2050-ci ilədək 61 ölkədə əhalinin sayı 1% azalacaq. Başlıca səbəb doğuş sayının aşağı olmasıdır. Hesabat müəllifləri əhalinin yaş bölgüsünün balanslaşması üçün insan kapitalına, səhiyyə və təhsilə ciddi sərmayə qoymağı tövsiyə edirlər. Vüqar Ələsgərov, Nuray Mustafa, İqtisadiyyat Xəbərləri. Bugünlük bu qədər. Mən sizinlə sağolaşıram. Azərbaycan televiziyasının efiri isə həmkarım Samirə Mustafayevanın təqdimatında ATV Xəbərin əsas buraxılışı da davam edəcək. İzləməyi unutmayın. Təşəkkür edirəm.